Cəmi 11 aydır hərbi xidmətə yola salınmışdı. Bəli, bugün cənazəsi onun ailəsinin üstünə gətirildi. Şəhidin cənazəsi son mənzilə böyük izdihamla yola salındı. Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz! Atası danışa bilmədi. Əmisi isə bildirdi ki, əli ilə 2 gün öncə telefon əlaqəsi yaradıblar. Uşaqlar danışdı, qonşular zad. Yəni, atası da orada danışdılar, dedi, elə bir vidalaşırdı. Vidalaşırdı, yəni dedi, məndən narahat qalmayın, mən gedirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməzdir. Şəhidlər həmişə qəlbdə yaşayır, yaşayacaq. Yəni, bütün şəhidlərə rəhmət diləyirəm. Qardaşıma başın sağ olsun, vətən sağ olsun. Hər kəs mətin idi, bir qardaşından başqa. Əli üçün qazılan məzara baxdı, baxdı, göz yaşlarını saxlaya bilmədi. Cəmi şəhid ailələrinə səbir diləyirəm. Şəhidlər ölməsdə ki, vətənimiz sağ olsun, vətənimiz uz olsun, bayrağımız yüksəklərdə zirvələnsin. Mən də qardaşımın kimi gedib vətənimiz uğrunda döyüşməyə, can verməyə hər zaman hazıram. Şəhid Qobu qəsəbə qəbristanlığında torpağa tapşırıldı. Haviya yaylım ateş açıldı. Gəl! Ateş! Slavı! Sonu! Diqqət! Ateş! Daha sonra şəhidin cənazəsinin büküldüyü Azərbaycan bayrağı onun atasına təhvil verildi. Qeyd edək ki, Əli Heydərov ailənin 4 uşağından biri olub. Allah şəhidimizə rəhmət eləsin. Pərvin İsmailova, Bəhruz Abbasov, Space.